Salam hörmətli müəllimlər və əziz şagirdlər. Bizim bugünkü mövzumuz kənd təsərrüfatında yeniliklər mövzusudur və biz bu mövzuda kənd təsərrüfatının inkişafı, kənd təsərrüfatının müxtəlif sahələr üzrə ixtisaslaşması və eyni zamanda kənddə ictimai təbəqələşmənin güclənməsi, vergi və mükəlləfiyyətlərə nəzər yetirəcəyik. İlk olaraq başlayırıq kənd təsərrüfatının inkişafından. Demək 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycan iqtisadiyyatının əsasını kənd təsərrüfatı təşkil edirdi və bu dövrdə keçirilən islahatlar nəticəsində Şimali Azərbaycan iqtisadiyyatının bütün sahələrində, eyni zamanda kənd təsərrüfatında da sürətli inkişaflar başladı və elə 1870-ci ildə keçirilən kəndli islahatından sonra Azərbaycanda kənd təsərrüfatının bütün sahələrində əsaslı dəyişikliklər başladı. Torpağın açıq alqı-satqı obyektinə çevrilməsi, sahibkar kəndlər arasında təbəqələşmənin sürətlənməsi Azərbaycan kəndində yeni münasibətlər formalaşdırdı. Yəni, az torpaqlı və torpaqsız olanların sayı daha da artdı. Pay torpaqlarını satın ala bilən ortalıq kəndlər tədricən varlı kəndlər, yəni qolsamaqlara çevrildi. Bu əsasən vaxt təbəqələşmənin sürətlənməsi və az torpaqlı və torpaqsız olanların sayının artması və ortalıq kəndlərin tədricən varlı kəndlər, yəni qolsamaqlara çevrilməsi 1870-ci il kəndli islahatının nəticəsidir. Eyni zamanda kapitalizmin kənd təsərrüfatına daxil olması da 1870-ci il kəndli islahatının nəticələrindən biridir. Qeyd edim ki, Azərbaycanın bölgələrində təsərrüfatın müxtəlif sahələri üzrə ixtisaslaşmanın getməsi feodalizmə xas olan qapalığı aradan qaldırdı. Bundan başqa kənd təsərrüfatında ən əsas yeniliklərdən biri də texniki bitkilərin, yəni taxıl, pambıq, tütün, biyan kökü, çəltiyin becərilməsinin artması idi. İndi isə biz kənd təsərrüfatının inkişafına müsbət təsir göstərən amillərə nəzər yetirək. 1. Rusiyanın Azərbaycan kənd təsərrüfatı məhsullarına tələbatın artması və Azərbaycanda inkişaf etdirilən sahələrin Rusiya sənayesinə xam olan tələbatın ödənilməsinə yönəlməsi kənd təsərrüfatı inkişafına müsbət təsir göstərən ən əsas amil idi. Bundan başqa dəmir və şose yollarının çəkilməsi də kənd təsərrüfatı məhsullarının ixracının artmasına şərait yaratdı. Bu da kənd təsərrüfatının inkişafına səbəb oldu. Kənd təsərrüfatının inkişafına şərait yaradan amillər isə burada da qeyd etmişik. Sənayenin inkişafı nəticəsində şəhərlərin böyüməsi və genişlənməsi, əhalinin sayının artması və yəni sənayenin inkişafı. Yəni bu kənd təsərrüfatının inkişafına şərait yaradan amillər idi. Kənd təsərrüfatına kapitalizmin əlamətləri olaraq təkmil alətlərdən istifadə, kənddə təbəqələşmənin artması və muzlu əməyin tətbiqi göstərə bilərik. İndi isə kənd təsərrüfatının müxtəlif sahələr üzrə ixtisaslaşmasına nəzər yetirək. Biz burada qeyd etdik ki, ölkənin bölgələrində təsərrüfatın müxtəlif sahələr üzrə ixtisaslaşma getdi. Yəni bu ixtisaslaşma dedikdə bunu nəzərdə tuturduq. İndi isə buna nəzər yetirək. Taxılçılıq. Demək, taxılçılığın mərkəzi Yelizavetpol quberniyası idi və əkinə yararlı torpaqların əksər hissəsində elə taxılçılıq təşkil edirdi. Və 20-ci əsrin əvvəllərində əmtəlik taxılının çox hissəsi qolçamaq təsərrüfatının payına düşürdü. İndi isə ixtisaslaşmanı biz tamamilə daha aydın görə biləcəyimiz sahələr olan çəltikçilik və bağçılığa nəzər yetirək. Yəni burada da göründüyü kimi çəltikçilik Lənkəran və Nuxa qəzalarında daha geniş yayılmışdı. Bağçılıq isə Naxçıvan, Quba, Göyçay qəzaları və Zaqatala dairəsində daha yaxşı inkişaf etmişdi. Bundan başqa biyan kökü, qarğıdalı və tütünçülük 19-cu əsrin ikinci yarısında yeni yaranan sahələrdən biri idi. Biyan kökü əsasən təbabət və yeyinti sənayesinə qiymətli xam mal mənbəyi kimi istifadə edilirdi və burada əsasən xarici kapital hakim idi. Biyan kökü əsasən xarici şirkətlərə və ya ölkələrə, xüsusilə də Amerikaya göndərilirdi. Tütünçülük 19-cu əsrin ortalarında becərilməsi daha da genişləndi və qeyd edim ki, əvvəllər yerli tütün növləri əkilsə də, sonradan Osmanlı dövlətindən gətirilən növlərə də üstünlük verilirdi. Lakin xaricdən gətirilən tütünə qoyulan yüksək gömrük tütünçülük inkişafına təkan vermişdi. Tütün plantasiyalarının əsas hissəsi Zaqatala dairəsində, Şəki və Quba qəzalarında cəmləşmişdi. Yerli xam mal əsasən ilk tütün fabriki Şəkidə açılmışdı 1864-də. Lakin ən iri tütün fabrikləri elə Bakının özündə yerləşirdi.
Üzümçülük. Üzümçülük inkişafına əsas səbəb nə idi? Demək, 19-cu əsrin son 10 illiklərindən başlayaraq şərab istehsal edən müəssisələrin yaranması və Rusiyada şərab məhsullarına tələbatın yüksəlməsi, yəni bu sənin inkişafına müsbət təsir göstərdi. 20-ci əsrdə isə üzümçülük sənaye bağçılığının əsas sahələrindən birinə çevrildi. Yelizavetpol quberniyasında şərab istehsalı ilə məşğul olan iri kapitalist müəssisələr də meydana gəldi. Yəni bütün bunlar üzümçülük inkişafına müsbət təsir göstərən amillər idi. Baramaçılıq və ipəkçilik. Baramaçılığın əsas mərkəzi Nuxa idi və baramaçılıq kənd təsərrüfatının ən mühüm və böyük gəliri gətirən sahələrindən biri idi. Və Azərbaycanda ipəkçiliyin inkişafına nəzər yetirsək, ipəkçilik daha geniş yayıldığı ərazi Qafqaz rayonu adlandırılan Şəki idi. Bundan başqa Azərbaycanda yetişdirilən xam ipəyin böyük hissəsi Rusiyaya və bir çox xarici ölkələrə ixrac edilirdi. Azərbaycan ipəyi ipək toxuma sənayesində istifadə edilmək məqsədi ilə Rusiyaya, həmçinin Lyon, Marsel, Milan şəhərlərinə ixrac edilirdi. Pambıqçılıq. Pambıqçılıq artıq 19-cu əsrin ikinci yarısında müstəmləkə bitkisi sayılırdı və pambıqçılığın inkişafına müsbət təsir göstərən amillər isə Rusiyada toxuculuq sənayesinin inkişafı, Azərbaycanda əlverişli təbii şəraitin mövcud olması, becərilməsində muzlu əməkdən geniş istifadə edilməsi səbəb olmuşdu. Maldarlıq. Bu sahədə əsas yeri köçmə yaylaq maldarlığı tuturdu və qoyunçuluq da daha geniş yayılmışdı. Belə ki, yunu olan tələbat zərif yunlu qoyun cinsinin saxlanılmasına üstünlük verirdi və əsasən yun Qərbi Avropa ölkələrinə ixrac edilirdi. Sonra vaxtaşırı baş verən yoluxucu xəstəliklər maldarlıq sahəsinin inkişafına mane olurdu. Bu dövrdə Qarabağ atları dünyada məşhur idi. Kənddə ictimai təbəqələşmənin güclənməsi. İlk olaraq biz sahibkar kəndlərinə baxaq. Sahibkar kəndləri arasında təbəqələşmə 19-cu əsrin 80-90-cı illərinə təsadüf edir. Bu 1870-ci ildə keçirilən kəndli islahatın nəticəsində baş vermişdir. Demək, istehsal prosesində baş verən yeniliklər sosial münasibətlərə də təsir göstərmişdir. İslahatdan sonra sahibkar kəndləri. Demək, az torpaqlı kəndlərin vəziyyəti daha da ağırlaşdı. Torpaqlarını satın ala bilməyən kəndlilər hələ də malcəhət və bəhri vergi ödəməyə məcbur idilər. Bundan başqa müvəqqəti mükəlləfiyyətli sayılan sahibkar kəndlərindən söhbət gedir də, bir hissəsi öz işlərini, yəni səfin biçin işlərini qurtaran kimi öz kəndlərində yaxud da qonşu bölgələrdə muzdurluq edirdilər. Digərləri isə şəhərlərdə yeni yaranan fabrik və zavodlara kəsbkarlığa, yəni fəhləliyə və yaxud da mövsüm işləməyə gedirdilər. Qolçomaqlar. Qolçomaqlar 1870-ci il kəndli islahatı nəticəsində yaranan kənd burjaziyası idi və onların sayı az olsa da, onlar böyük torpaq sahələrinə malik idilər və əsasən öz torpaqlarında az torpaqlı kəndlərin əməyindən istifadə edirdilər və onların gördüyü işə görə də əmək haqqı ödəyirdilər. Dövlət kəndləri. Sahibkar kəndlərinə nisbətən dövlət kəndlərinin sayı çox idi. Yəni belə desək, sahibkar kəndlər ümumi kəndlərin 20%-ni təşkil edirdi. Və dövlət kəndlərinin bu dövrdə vəziyyətini ağırlaşdıran səbəblər var idi. Bax, ilk olaraq 1853-cü ildə dövlət kəndlərinin köçmə hüququ ləğv edildi və 1870-ci ildə isə keçirilən islahat dövlət kəndlərinə aid edilmədi. Bu, dövlət kəndləri həm hüquqsuz, həm də torpaqsız vəziyyətə saldı. Bundan başqa ağır vergilər və mülkədarların dövlət torpaqlarını öz başına ələ keçirməsi və hökumətin də buna göz yumması dövlət kəndlərinin vəziyyətini daha da ağırlaşdırdı. Rusiya hökuməti dövlət torpaqlarında yaşayan dövlət kəndlərinin sayının çox olmasına baxmayaraq, burada islahat keçirmək niyyətində deyildi və bunu gecikdirirdi. Və bunun nəticəsində də dövlət torpaqlarında kapitalist münasibətlərin yaranması ləngiyirdi. Vergi və mükəlləfiyyətlər. Biz bilirik ki, Çar Rusiyası müsəlmanlara etibar etmirdi və bu səbəbdən də onları hərbi xidmətə çağırmırdı. Hərbi xidmətə çağırdıqları əsasən zadəgan övladları idi. Və bu səbəbdən də 1887-ci ildə hərbi xidmət əvəzinə kəndlər üzərinə hərbi vergi adlanan əlavə mükəlləfiyyət qoyuldu. Yəni hərbi verginin yaranması 1887-ci ildir. 19-cu əsrin ikinci yarısında çarizmin müstəmləkəçi iqtisadi siyasətinə baxmayaraq
Şimali Azərbaycanda kapitalist münasibətlər inkişaf edirdi. Lakin Azərbaycan hələ də müstəmləkə vəziyyətində qalmaqda davam edirdi.